Bəli, bizim əlizanalarımız, qardaşlar, bacılar. Bu günləri mən Göranboy rayonundan, Akistafa rayonuna, Bolun qəsəbəsinə təşrif buyurmuşam. Təbii ki, bu ailənin gözəl evladı olan bizim xəyal qardaşımızın mövlud gününə toplaşmışıq. Uca Allahdan mən şəhidlərimizə rəhmət diləyirəm. Allah hamısına qəni-qəni rəhmət eləsin. Onların valideynlərinin qarşısında baş əymək, bu ailələri ziyarət etmək, səcdə etmək hər bir Azərbaycanlının borcudur. Təbii ki, mən bir mədəniyyət sahəsində çalışan bir əməkdaş olaraq Azərbaycan Respublikasında vətən müharibəsi bitdikdən sonra 14 rayonumuzda 150-dən çox şəhid, qazi, milli qəhrəman ailələrini ziyarət eləmişəm. Və bu ziyarətdə mənə dəstək olan qardaşlarımıza da təşəkkürümü bildirirəm, sonsuz minnətdarlığımı bildirirəm. Xatırladım ki, biz Akistafa rayonunun Yuxarı Göcəli kəndində Sadıq Oxuban qardaşımızın mövlud gününə gələndə orada biz şəhid analarla mən görüşdüm və onların hər birisini dinlədim. Dinləmək də bir vətənpərvər oğlu olaraq mənim təbii ki borcumdur. Elə orada Xatirə xala məndən xahiş eləmişdi ki, bəs bizim qardaşımızın mövlud günündə də iştirak edəsiniz. Bu mənim bir borcumdur. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların valideynlərinə səbir diləyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Və xatırladım ki, vətən müharibəsi yekunlaşdıqdan sonra qeyd etdiyim rayonlarda, ümumiyyətçi, ən çoxu da çünki yaşadığım Göranboy rayonunda olduğu üçün bizim şəhidlərimizin şəkili olan həmən eyni bu xatirə tablolarını mən şəhid ailələrinə, qazilərimizə təqdim eləmişəm. Burada bizim bir amalımız var, bir məqsədimiz var. Çünki Azərbaycan xalqına Azadlıq adlı bir nəğməni yaşadan və alnımızdakı olan bu ləkəni götürən təbii ki 44 günlük vətən müharibəsinin iki doğulları. Bugün iftihar içindən deyə bilərəm ki, biz unutmamalıyıq 1-ci Qarabağ savaşının da şəhidlərini. Çünki 1-ci Qarabağ savaşının şəhidləri, o qardaşlarımız bu müharibənin təməlini qoydular. Bu qələbənin təməlini, bir növrəsini qoydular. Ancaq 44 günlük vətən müharibəsində öz qanları ilə, canları ilə tarix yazan bizim xəyal kimi 3000 şəhidimiz, 3000 qardaşımız artıq bu müharibəyə son qoydular. Bugün biz qəhrəman bir xalqıq, çünki Müzəffər Ali Başkomandan İlham Əliyev cənablarının dəmir yumruğu təbii ki, bizim sarsılmaz ordumuzun qətiyyətliyi sayəsində torpaqlarımız düşmən tapdağından azad olundu. Bugün şəhidlərimizin ruhu şaddır, ona görə ki, bizim Azərbaycanımızın üç rəngli bayrağı ölkəmizin, mədəniyyətimizin beşiyi olan, paytaxtı olan Şuşa şəhərində, Laçında, Kəlbəcərdə dalğalanır. Bu günlərin bizim şəhid və qazi ailələrinə ölkə başçı tərəfindən böyük diqqət və qayğı göstərilir, Mehriban xanımımız tərəfindən diqqət və qayğı göstərilir. Nəzər salsaq ki, işğaldan azad olunmuş bölgələrdə ölkə başçısı Cənab İlham Əliyevin öz ailə üzvlərindən birlikdə eynən o yurtları, o yerləri, obaları ziyarət etməkləri və bugün orada aparılan abadlıq quruculuşları bir daha bütün dünyaya bəyan edir ki, Qarabağ torpaqları Azərbaycanın ayrılmaz bir hissəsidir. Uca Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı arzulayıram. Vətənpərvər bir oğul olaraq, qəhrəman Göranboy, qəhrəman bir evladı olaraq mən də rayon işləməyət adından bütün şəhid ailələrinə dərd üzündən başsağlığı verirəm. Müxatirədim ki, mədəniyyə sahəsində uzun illərdir çalışıram və rəhbərliyimiz çox hörmətli Vasif Kəndətov başda olma şərtindən, Arzu müəllimin adından, Gündüz müəllimin adından, Asim müəllimin adından, bütün Göranboy Kəndi Regional Mədəniyyət İdarəsinin nəzdində fəaliyyət göstərən bütün mədəniyyət işçilərinin hər birisinin adından şəhid ailələrinə, ümumən Göranboylar adından dərb üzündən başsağlığı verir. Qardaşlarımızın şəkili əks olunmuş Azərbaycan üç rəngli bayrağıdır, xarı bülbüldür. Bunun da təməlini ölkədə, yəni Azərbaycan Respublikasında, Göranboy rayonunda mədəniyyət sahəsində çalışan əməkdaşlar tərəfindən və bu günlərin biz də fəxarət hissinlə bu şəhidlərimizin şəkilləri əks olmuş bu tabloları şəhid ailələrinə təqdim edirik. Bu günlərin mənim Akistafa rayonuna gəlməyində mənə köməklik göstərən Göranboy rayonunun dəyərli evladı olan
dəyərli oğlumuz olan mən Ceyhun Həsənova təşəkkürümü bildirirəm. Bizim Goranboy rayon təhsil şöbəsinin nəzdində fəaliyyət göstərən ümumi təhsil müəssisələrinin rəhbərlərinə minnətdarlığımı bildirirəm. Şadlı məktəbindən bu günlərim bax bura gəlməkdə bizə köməklik göstərilibdir. Yolqullar Kənd Tamorta məktəbindən, Xoylu məktəbindən, Qaraçınar məktəbindən, o cümlədən Tatarlı məktəbindən, Xan Qərbənd Kənd Tamorta məktəbindən, Qızılazlı qəsəbə 2 saylı tam orta məktəbindən, Yenikənd məktəbindən. Bax bu günlərim bu dəstək sizlər üçün hazırlandı və mən qəhrəman Goranboylara təşəkkürümü bildirirəm ki, onlar mənə dəstək oldular. Və təbii ki, biz burada 1-ci Qarabağ müharibəsinin və vətən müharibəsinin şəhid ailələrinə təqdimatlar edəcəyik. Bizim adı Qobuqarqdildə, əqilində orada da iştirak edən ailələr oldu. İlk öncə mən burada çıxış elədim, təqdimat elədik. Burada qalan bizim şəhid qardaşlarımızın da valideynləri oldu. Pakistanın önündə Toluzdan, Qazaqdan, şəhid analarından biz görüşdük. Bu bir vətənpərvər olaraq hamımızın borcumuzdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən də bugün sevinirəm ki, bax, belə bir elində, bu Aksaba elində də, Aksaba rayonunda da, hər kəndində, hər kəsəbəsində mənim də bir ailə qədər doğma olduğum əzizlərim var ki, bu gün mənim yanımda olan şəhid analarımdır. Mən bəlkə edilədim, bura gələndə bizə Goranboy rayon təhsil şöbəsinin əməkdaşları tərəfindən dəstək oldu və bu qardaşlarımızın şəkillərini biz düzəltdirdik, sifariş etdik, gətirdik ki, siz analara Goranboylar adından təqdim edin. Çünki hər şəhid evində, hər şəhid ailəsində bizim Goranboylarda hamımızın özümüzün bir xatirəmiz var, özümüzün bir yadigarımız var. Şimdi de mən hər gözün əllərinizdən öpürəm, qarşınızda baş əyirəm. Allah bütün şəhidlərimizə gən-gən rəhmət eləsin. Allah səbrinizi versin, sizi də ziyarət edəmək, sizlərin yanında olmaq, bir vətənpərvər olaraq hər birimizin borcumuzdur. Bizim şəhid Vasif nəzərli qardaşımızın şəkildir. Bunda evinizdə şəhidimizin köşəsinin ən yaxşı yerini qoyursunuz. Bu da qalır bizdə siyahdır. Siz siz danışırsınız. Amin. Şəhidləri adından sizə təşəkkür edirəm ki, bugün mənim ən dəyərli bir hədiyəm oldu ki, qardaşımın şəhidlərini Qarı Bülbülünlə bizə təqdim etdi. Çünki onların qanından tökülən, qanları tökülən yerdən açan çiçəklər hələ solmur. Onlar öz yaxınlarımız olmalarını, inşallah Qarabağımızın bütün torpaqları azad olunsun. Həmin yerlərin çiçəklərini dərib şəhidlərimizin qoxusunu onlardan alalım. Hər birinizə təşəkkür edirəm ki, bizim də şəhidimizi yad etdiniz. Sağ olun, borcumuzdur. Allahım sana gəl-gəl-gəl. Dadaşam bizə çox çətindir. Şəhid adı çəkilərdə çox çətindir, çox ağırdır. Canımız sağ olsun, dəyərliyiniz. Sağ olun, Allahım sana gəl-gəl-gəl. Nərdvan yox. Görəm, boyunlar aklına sizə yadır. Sağ olun. Sağ olun. Mahrəkət üçün məncə olsun, canı sağ olun. Sizə bütün oğullarla, qardaşlarla fəxr edirik sizə. Sağ olun. Nəsrəddin əmi, Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Təbii ki, bax, bizim bu cürə qardaşlarımızın qisasını 44 günlük vətən müharibəsində bizim xəyal gün-gün oğullarımız aldı. Biz də bu günləri sizin ailənizi tək qoymadıq, gəldik həm ailəni ziyarət edək, həm Goranboyların təqdim elədiyi, bax bu, ən gözəl hədiyəni sizin ailənizi təqdim edək. Allah şəhidlərimizə rəhmət eləsin. Yox, bu şəkilləri bizlərə təqdim edən insanlara, bizlərə dəyər verən insanlara təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm, çox sağ olsunlar. Allah sizləri var eləsin, Allah sizləri qorusun. Siz ki, bizim şəhidlərimizə belə dəyər versiniz. Allah da sizə dəyər versin.